Əlbəttə il başa çatdı. O 2013-cü il maraqlı il oldu. Biraz axırın oldu. Səssizçi ili həmişə böyük siyasi kampaniyalarla müşayiət olundu və hesab eləyirəm ki 2013-cü ildə millətimizin qulaqları çox şönə şey işitdi. Və ümid edirəm ki 2014-cü ildə. Eee, o bizim qaldırdığımız məsələ, Azərbaycan gerçəkliyi ilə ə, bağlı problemlər ə, vətəndaşın içində nüfuz edəcək. Və bir vətəndaş mövqeyinin formalaşmasında ə, öz tövsün verəcək. Vaxtı ilə səhvləməyimsə, Məmmədova Şaxtaqdı belə bir sözləri var idi ki, Bizdə kişi çoxdur, amma vətəndaş yoxdur. Ümid eləyirəm ki, bu eee bu hakimiyyətin məqsədi eee milləti belə bir əhəlliyə çevirmək və o bu vətəni də əraziyə çevirmək bir vətənn anlayışı var. Milli iradə. Eee bu vətənin problemlərinin həll olunması istiqamətində eee ortada olmalıdı. 2014-cü ildə biz daha yaxşı vətəndaş olmalıyıq. Biz daha yaxşı biz daha fəal vətəndaş olmalıyuq. Ölkəmizə daha yaxından sahib çıxmalıyuq. Dərindən sahib çıxmalıyuq də 2014-cü ildə dəyişiklik istiqaməti olan hədəflərimizə daha yaxın düşməliyik. Biz bunu etməliyik, biz bunu etməyə məhkumuq. Biz o Rəşidzadənin məşhur ifadəsi var. Həyyata baxışımızı dəyişməliyik. Yəni o şey qulubuzu Avropanın çox adın çəkdiyi deyir ki, Avropalılar ölürlər, dirilmək üçün, biz isə dirilir kölmək üçün. Bunun arxasında eee o normon bir cəmiyyətin formalaşması dayanır. Və biz Azərbaycanda ləyaqətli həyat, demokratik cəmiyyət istəkparçuların gerçəkləşdirməliyik. Hesab eləyirəm ki, 2014-cü il bu istiqamətdə irəliyə doğru bir yük atdım olacaq. O məsələsin eee qəzetdə burlar arzulayır. İndiki zamanda e, bir e, bir mətbuat orqanı. Eee nəşr etmək, onu cəmiyyətə çatdırmaq və cəmiyyətin problemlərini orada işıqlandırmaq elə də asan asan məsələ deyil. Sən eee eee qələmin müqəddəs vəzifəsi millətə xidmət etməkdir bu günləri e, Azərbaycan mətbuatında e, ən çox ehtiyac duyulan bir, bir zərurətdi bu. Və e, böyük əməl sahibi olmayan e, insanlarda belə şeyi gözləməyin də mənası yoxdur. Çalışın cəmiyyətə təsir imkanları bulmaq üçün. Sözü eşidilə, sözünə xüsusi çəki yoxdur adamları mətbuatınıza cəlb edir və oxucu auditoriyasını genişləndirir. Belə dəfə mən Yarı Zarafat adlı bir cərcək demişdim ki, vaxtilə Əkinçi qəzeti bölgələrə daha çox gedirdi. Bu nəyinki bu günki Azərbaycan mətbuatı Azərbaycan tək Bakıdan ibarət deyil. Və çalışın, yazdıklarınız həm coğrafiya baxımından həm məhcura baxımından Azərbaycan bütün coğrafiyasını əhatə edir.